Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat axtarış tədbiri nəticəsində paytaxt ərazisində avtomobillərin səs boğucu sistemi, yəni katalizatorlarını oğurlayan şəxslər saxlanılıblar. Əməliyyat zamanı Bakı şəhər sakinləri Mehman Xəlilov, İlkin Məmişov, Canbul Seydov tutularaq istintaqa təqdim ediliblər. Araşdırma zamanı onların Suraxanı rayonunun Yeni Günəşli qəsəbəsində 5, Xətay rayonunda isə 2 nəqliyyat vasitəsinin katalizatorunu oğurladıqları məlum olub. Saxlanılan şəxslər ifadələrində əsasən gecə saatlarında Toyota Prado və Toyota Prius markalı avtomobillərin katalizatorlarını kəsib oğurladıqlarını etiraf ediblər. Canbul və İlkindən, Əhmədli və Günəşli qəsəbəsindən katalizatoru oğurluq, Toyota və Prado markalı maşınlardan oğurluq eləmişik. Yoldaşlarımla bir yerdə Əhmədli Günəşli qəsəbəsindən bir yerdə oğurluq eləmişik və yaxalanmışıq. Günəşli, Əhmədli rayonda katalizatoru oğurlamışıq, Prado maşınlardan, Toyota Prius maşınlardan. Birini satmışıq, qalanı maşındadır. Polis əməkdaşlarına təqdim etmişik. Qeyd edək ki, oğurlanan katalizatorlardan bir neçəsi Canbul Seydova məxsus avtomobilin yük yerindən aşkar olunub. Adları sadalanan şəxslər barəsində Suraxanı rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanıb.